Bismillahirrahmanirrahim. Salam əziz və dəyərli Quran TV-nin izləyiciləri. Hər birinizi Quran oxu verilişində xoş gördük. Biz dərslərimizdə çatdıq 24-cü dərsə və demək olar ki, bir dərsdən sonra artıq biz əlifbanı bitirəcəyik və inşallah təcvid dərslərinə başlayacaq. Biz bu dərsimizdə yazılıb oxunmayan hərflərə işarə edəcəyik. Quran-ı Kərimdə 4 hərf var ki, bunlar yazılırlar və oxunmurlar. Onlar 4 hərfdən ibarətdir. Əlif, vav, yə, ləm. Biz daha doğrusu belə də deyə bilərik. Uzadıcı əlif, uzadıcı vav və uzadıcı yə hərfi və ləm hərfi. Başqa adlar da deyə bilərik bu hərflərə, amma bu dərsimizin ünvanı deyil. Ötən dərslərimizdə bəzi misallarda biz bunları yazdıq və təqdim etdik. Amma bu dərsimizdə daha geniş şəkildə bu hərfləri sizə təqdim etmək istəyirik. Ümumiyyətdə yazılıb oxunmayan hərflər iki hissəyə bölünürlər. Heç oxunmayan və bəzən oxunan hərflər. Biz birinci mərhələdə heç oxunmayan, yəni yazılır, amma bu hərflər oxunmurlar. Onları sizə təqdim edirik. Onlar 4 hissəyə bölünürlər. 1. Həmzə dayağı olan əlif, vav və yə hərfi. Bilirsiniz ki, həmzə dayağı olan bu 3 hərf heç bir zaman oxunmur. Yəni, həmzə bu hərfin üzərində gəlir, bu hərflərin üzərində gəlir və dayaq olaraq istifadə olunur. Biz bunları misallarda daha gözəl sizə təqdim edə bilərik. Məsələn, əlifə diqqət edin, səələ. Səələ kəlməsində diqqət edirsiniz, əlifin üzərində həmzə var və bu əlif həmzənin dayağı hesab olunur. Yəni, uzadıcı əlif deyil, məhz bu qısa əsəsindən ibarət olacaq. Və vav hərfinin misalına diqqət edin. Lu-lu-ən. Lu-lu-ən kəlməsində siz 2 dənə vav görürsünüz və hər birinin üzərində həmzə görürsünüz. Burada vav oxunmur, sadəcə olaraq lu-lu-ən, lu-lu-vən oxunmur. Və yə hərfinin misalına diqqət edin. Yub-di-u. Sonda gələn yə hərfi həmzə dayağıdır. Yəni, biz bunu yub-di-yu deyil, məhz yub-di-u oxuyacaq. Bu, həmzə dayağı olan 3 hərf heç bir zaman oxunmur. İkinci, üzərində kiçik əlif olan vav və yə hərfləri. Bu hərflər Quran-ı Kərimdə bəzi misallarda keçmişdir. Diqqət edin misallara. Salətun. Diqqət edirsiniz, Quran-ı Kərimdə salavat kəlməsi də var, bu qaydada salətun kəlməsi də var. Burada kiçik əlif vavun üzərində olduğu üçün burada salavat deyil, salətun oxunacaq. Və ya ribə kəlməsi, ribə kəlməsinə diqqət edirsinizsə, burada vavun üzərində kiçik əlif var. Yəni, ribə, burada vav hərfi kiçik əlifin dayağı hesab olunur. Bu zaman vav hərfi oxunmur. Və ya musə kəlməsində yə hərfi kiçik əlifin dayağıdır. Yəni, üzərində kiçik əlif olduğu üçün musi deyil, məhz musə oxunacaq. İsə kəlməsinə diqqət edin. Yenə sonluqda yə hərfinin üzərində kiçik əlif var. Bu zaman isi deyil, isə oxunacaq. Üçüncü, vəqf zamanı tənvin fəthədən sonra əlif-i məddə çevrilən yə hərfi. Misallara diqqət edin. Hudən. Hudə, sudən, sudə və burada sonluqda diqqət edirsiniz ki, yə hərfi əlif-i məddə çevrilmişdir. Bu zaman sudi deyil, sudə oxunacaq, hudi deyil, hudə oxunacaq. Dördüncü, heç oxunmayan hərflər sırasında Osman Taha xəttində işarələnmiş, yəni oval işarəsi ilə işarələnmiş əlif, vav, yə hərfləri. Bunlar heç bir zaman oxunmayacaqlar. Misallara diqqət edin. Kəfəru kəlməsində sonluqda olan əlifin üzərində kiçik oval işarəsi görürsünüz. Bu əlifin heç bir zaman oxunmamasına dəlalət edir. Və ya miətə kəlməsi. Miətə kəlməsində diqqət edirsiniz, əlifin üzərində
mimdən sonra oval işarəsi var. Bu, o deməkdir ki, əlif burada oxunmur. Uli kəlməsində vav hərfin görürsünüz, üzərində kiçik oval işarəsi var. Bu zaman uli deyil, uli oxunacaq. Və Quranda çox istifadə olunmuş ulaikə kəlməsi, burada da diqqət edirsiniz, uvlaikə deyil, ulaikə kiçik və ya ulaikə deyil, ulaikə oxunacaq. Və gəldi yə hərfinə, əfə in kəlməsinə diqqət edirsiniz, burada yə hərfi yazılıb və üzərində kiçik oval işarəsi görürsünüz. Bu zaman əfə in oxunacaq və ya biəydin, siz iki yə hərfi görürsünüz, amma onun birinin üzərində kiçik oval işarəsi görürsünüz. Bu zaman bu o deməkdir ki, yə hərfinin biri heç bir zaman oxunmayacaq. Və çatdıq bəzən oxunan və bəzən oxunmayan hərflərə. Birləşdirici həmzə, birləşdirici həmzə bəzən oxunur, bəzən də oxunmur. Yəni, kəlmənin, cümlənin ortasında gəldikdə, özündən əvvəl kəlmə gəldikdə birləşdirici həmzə oxunmur, amma kəlmənin əvvəlində müstəqil formada gələrsə oxunacaqdır. Misallara diqqət edək. Yə qavmidxulu. Siz bu kəlməyə diqqət edin. Yə qavmidxulu. Burada birləşdirici həmzə oxunmur, çünki yə qavmi sözünün sonundakı i sonrakı kəlmənin əvvəlinə kömək olaraq, yəni oxunmasına kömək olur. Amma əgər biz yə qavmi kəlməsini yazmarıqsa və udxulu və yaxud da əsli dxulu olub və sonradan birləşdirici həmzə gəlib, biz bunu tək oxuyarıqsa, o zaman birləşdirici həmzə işə düşür və bu kəlməni udxulu olaraq bizə təqdim edir. İkinci qeyd, birləşdirici həmzə ilə bərabər gələn məd hərfləri, yəni birləşdirici həmzədən öncə məd hərfi gələrsə, o zaman məd hərfi oxunmayacaq. Misallara diqqət edək. Və izəl cibəlu. Misala diqqət edin. Bu əslində və izə əl cibəlu kəlməni ayırarıqsa belə olur. Amma birləşdirici həmzə gəldiyi üçün və izəl cibəlu oxunacaq. Və ya fil mədinəti fi əl mədinəti biz birləşdirən zaman olur fil mədinəti, yəni fi uzadıcısı aradan gedir və qısa fi olaraq oxunur. Və vav hərfinə gəldikdə zul arşi, zu el arşi. Biz bunu birləşdirdik, olur zul arşi. Burada uzun u çevriləcək qısa u səsinə. Üçüncüsü, bəzən oxunan və bəzən oxunmayan hərflərə gəldik. El artiklı, el artiklı əgər şəmsiyyə hərflərin əvvəlində gəlirsə, bu zaman əl artiklında olan ləm hərfi oxunmayacaq. Amma qəmərəyə hərflərin əvvəlində gəldikdə oxunurdu. Misallara diqqət edək. Vəş şəmsu. Bu misala diqqət edirsinizsə, burada vəl şəmsu deyil. Əslində vəl şəmsudur, amma şəmsiyyə hərfi olduğu üçün burada ləm hərfi aradan gedib və şin hərfi təşdidli olur. Və ya innəs səətə. Burada yenə ləm hərfi oxunmayacaq. Və ya minər rəhməni. Burada da həmçinin ləm hərfi oxunmur. Və çatdıq bəzən oxunub, bəzən oxunmayan hərflərin dördüncüsünə. Tənvin fəthə ilə gələn əlif. Tənvin fəthə ilə gələn əlif oxunmur. Misallara diqqət edək. Kitəbən yəlqahu. Diqqət edirsinizsə, tənvin fəthədən sonra gələn əlif kitəbə. Dayanarıqsa da belə oxunacaq kitəbə, kitəbən olduqda əlif oxunmur. Və ya əlfəfən innə, əlfəfən innə. Bu misalda da yenə əlfəfəndə olan əlif oxunmayacaq. Tənvindən sonra gələn əlif oxunmayacaq. Və beşinci, bəzən oxunan, bəzən oxunmayan əlif. Bu, Quran-ı Kərimdə 7 kəlmədə keçmişdir. Keçid zamanı oxunmur, amma vəqf zamanı oxunur. Gəlin misallara birgə baxaq. Əvvanunə kəlməsi. Sonda olan nə, keçid zamanı qısa nə kimi oxunur, amma
Vəqf zamanı olacaq əvvanunə 2 hərəkə. Yəni keçid zamanı 1 hərəkə, vəqf zamanı isə 2 hərəkədən ibarət olacaq. İkinci, ər-rasulə. Keçid zamanı qısa, ər-rasulə. Dayanılan zaman ər-rasulə. Əs-səbilə. Vəqf zamanı əs-səbilə. Dördüncü, sələsilə. Keçid zamanı, vəqf zamanı sələsilə. Qavarira. Qısa, keçid zamanı, vəqf zamanı isə qavarira. Ləkinnə. Keçid zamanı, ləkinnə. Və sonuncu, ənə. Ki, Quran-ı Kərimdə çoxlu təkrarlanmışdır. Ənə kəlməsi dayanılan zaman, yəni vəqf zamanı olacaq ənə. Və dəyərli izləyicilərimiz, sonda bunu da qeyd edim ki, Quran-ı Kərimdə 7 yerdə, yəni 7 kəlmədə bu əlifin üzərində kiçik sıfır işarəsi qoyulub. Yəni, bu onu bildirir ki, Osman Taha xəttinə əlbəttə aiddir, bu onu bildirir ki, bu əlif keçid zamanı qısa səslə, vəqf zamanı uzun səslə oxunacaq. Ümid edirəm ki, bu dərsi də gözəl bir şəkildə sizə təqdim etdim, başa düşüləsi formada təqdim etdim. İnşallah bizi də dualarınızda yaddan çıxarmayasınız. Vəssəlamu aleykum və rəhmətullahi və barakatuhu.